بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين آلاف التحيات والسلام على رسولنا وحبيبنا وحبيب الله العالمين أبي القاسم المصطفى محمد صلى الله عليه واله وسلم وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء سيدة نساء العالمين وعلى الحسن والحسين سيدي شباب أهل الجنة وعلى علي بن الحسين وعلى محمد بن علي وعلى جعفر بن محمد وعلى موسى بن جعفر وعلى علي بن موسى وعلى محمد بن علي وعلى علي بن محمد وعلى الحسن بن علي وعلى المهدي المظفر من وجه المنظر صاحب الزمان أجل الله تعالى فرزه الشريف اللعن الدائم على أعدائه مجمعين من الآن إلى يوم الدين أما بعد عباد الله أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم بسم الله الرحمن الرحيم قل يا أيها الكافرون لا أعبد ما تعبدون ولا أنتم عابدون ما أعبد ولا أنا عابد ما عبدتم ولا أنتم عابدون ما أعبد لكم دينكم وليدين صدق الله العلي العظيم الله بندلاري Əvvəlazmi surəsiz əzizlər, ilahi təqvaya, ilahi nizamin intizamına Allah bəyənən şəkildə düşünüb, Allah bəyənən şəkildə əməl etməyə dəvət və tövsiyə edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin inşallah. Mən keçən cümədə günahlar içərisində 2 dənə böyük günahdan Quran əsasında, hədislər əsasında izah elədim. Və elə bil özüm üçün bir proqram götürdüm ki, bu günahlar barəsində, o günahlar ki, cəmiyyət kütləvi şəkildə ona yol xullar, o xəstəliklərə, bu barədə mərhələli şəkildə cümələrdə məlumat verirəm ki, cəmaət bu günahın pisliyini başa düşüb və iyrənsinlər bu günahdan. Adətən günah etməyənə, məsumdan soruşanda ki, niyə günah etmirsən? Bu murdara necə baxırsızsa, toxunmuşsa biz də günaha elə baxırıq. Günaha insan ruhu iyrənəndə toxunmur. O səviyyəyə gətirib insan özün çatdıra, Allah tövfiq verə. Bugünkü danışacağam mövzu Quranda yer riba. Biz deyirik faiz və ya da sələm. Bu pis günahın pisliyindən bir az inşallah danışaq və cəmiyyətimizdə bu gün ayaq tutub yeriyir cəmiyyət faizdən bərəkətsiz bir cəmiyyətə çevrilib. Nə qədər işləyir, qazanır, amma ömür boyu faizdən çıxa bilmir. Bu insan ömrünün və ruzisinin bərəkətini aparır. Bunun iyrənçliklərindən danışaq Quran və hədislər əsasında inşallah sözümü sona çatdırım. Qurani Kərimdə 8 ayə ribadanla, şümann riba deyəndə bilin faiz sələmdir ribanın qadağan olması və haramlığı barəsində gəlir. Rum surəsində, Nisalar surəsində, Ali İmran surəsində və Bəqərə surəsində. Bu 8 ayənin 4-ü Bəqərə surəsindədir. Bəqərə surəsinin 275-dən 279-a qədər olan ayələrin sonlarındadır Bəqərə surəsinin. Mən ayələr biraz uzun olduğuna görə ərəb dilini saxlayıram. Tərcüməsini oxuyuram ki, tam məqsədimə çata bilim izahını. Allah Teala buyurur: "Sələm faiz yiyənlər qiyamət günü qəbrlərindən ancaq şeytanın toxunmuş, cin vurmuş, hal, dəli kimi qalxarlar. Ağıl başlığıma sənirlərlər. O cür qalxarlar qiyamət günü. Buların belə olmaları niyə görə belə olublar? Alış-veriş də sələm kimidir" deyə. Ayvalan faizdir eləmə deyir. Bu da bir alver də qazancdır. O bir dənə söz, o bir dənə söz qiyamət günü insanın dəli adama çevirər. İndi deyəcəm hədisdə də var. Faiz verən adam ölümünə 1 dəqiqədə qalmış. Allah onu dəli eləməsə qoymaz ölməyə. Faiz verən adamın birinci bəlası dəliliktir. Allah Quranda buyurur ki, dəli kimi qalxar. O alış-veriş də sələm kimi bir şeydir deyəcək buna görə. Halbuki Allah alıveri halal, faiz almağı isə haram eliyibdi. İndi hər kəs Rəbbi tərəfindən gələn nəsihəti qəbul eləməyinə bu işə, bu faiz işinə son qoyarsa, bilmirdi bu vaxtacan. Eşitdi, Allah haram eliyib. Bu işə son qoyarsa, keçmişdə aldığı olsun, Allah bağışlayandır. Amma O Allahını işidi onu bağışlamalı. Amma yenidən bunu başa düşəndən sonra sələmə qaydanlar cəhənnəmlikdilər və orada həmişəlik qalacaqlar. Adam bu dünyada 5 qəpiy dünya malı qazanmağına ötrür, cəhənnəmlikdir. Allah faiz verənə birbaşa cəhənnəmi vədə və verib. Müsəlman olasan, peyğəmbər ümməti olasan, gələsən kafirlə bir yerdə bir də nə xətaya görə Allah verən ruzunu zayilə deyə görə cəhənnəm əhli olasın. Bəli. Allah sələmi məhv eləyər. Yəhqullahu rəbə. Allah vəd edir. Allah faizi sələmi məhv eləyər. Onu və sadəqələri isə artırar. Allah kafiri, günahçını sevməz. Aya 276-cı ayə 276 belədir. Allah vəd edir. Faiz verəni iflas eləyəcək. İman gətirən, xeyirli işlər görən, namaz qılan, zəkat verən şəxslərin Rəbbi yanında mükafatları var. Onların axirətdə heç bir qorxusu yoxdur, onlar qəm-qüssə görməzlər. Ey möminlər, əgər doğuran da iman gətiribsə, Allahdan qorxun. Sələmdən qalan məbləğdən vaz keçin faizdən. Onu borcdudan almayın. Vaz keçin. Əgər Allaha inanırsınız. Deməy alırsansə sənin Allaha inamın yoxdur. Əgər belə etməsəz, yəni faizə davam eləsəz, riba yesəz, o zaman Allaha və onun peyğəmbərinə qarşı muharibəyə girişdiyinizi bilin. Yox əgər tövbə etsəniz, sərmayə sizindir. Beləliklə nə siz zülm elədiz, nə də sizə zülm olunur. Allah dəyərləndirəndə deyir: "Mənim bəndəmlə faiz alırsansanız, mənnə və mənim peyğəmbərimdən muharibədir." Ribâ faiz Allahla danvad. Bu belə dəyərləndi. İndi baxaq izahına. Görəsən İslam aləmində bu ribâ faiz haram olub? Yox. İslamda yox. Tövrat, Yahudilərdə də, Xristianlıqda da ribâ haramdır. Onların orijinal kitablarında Tövratda ayə var. Ayə gəlib ki, fəqirdən artıq qazanc götürməyin yoxsullardan. Niyə görə görəsən Allah bu cür, bu zür kəskin çıxışı verir faizə qarşı? Əziz müsəlmanlar. İslam dini gələndə Məkkədə iki dənə günah çoxalmışdı. Biri zina, biri riba. Niyə Məkkədə riba çoxalmışdı? Çünki Məkkədə əkin biçin yox idi, dağlıq ərazidir, daşlıqdır. Əkin biçin yox idi. Kənardan, Məkkədən tacirlər gedirdi. Kənardan buğda, arpa gətirdi, əkin biçin gətirirdilər gətirirdilər 100 kilo buğda verdilər deyirdilər 2 aydan sonra 3 aydan sonra 150 kilo buğda alacam. Buna deyirlər faiz. Verdiyim borcun üstündə əlavə almağa deyirlər faiz. Halal yolların da deyəcəm. Bunu açmışamsa gərək təmiz söhbət eləyək. Bunu Allah Taala ona görə kəskin şəkildə çıxış eləyir ki, Məkkədə bu riba çox almışdı. Cinsi cinslə dəyişdirərək 100 kilo onun əvəzində 150 kilo alırdılar. Allah ona görə deyir tərk etməsə öz mənnə və mənim peyğəmbərimlə müharibədəsiz. Riba niyə pislənir Allah tərəfindən? Niyə qadağandır? Niyə haramdır? Niyəsini əvvəldeyim? Riba, yəni faiz iyrənz təbəqələşmə yaradır. O pul verəni varlaşdırır, pul alanı salır zillətə, yoxsullaşdırır. Varlı varlaşır, çox yoxsul yoxsullaşır. Buna deyirlər cəmiyyət arasında iyrənz təbəqələşmə. Allah bunu sevmir. Ribanın birinci səbəbi budur haramlığının səbəbi. 1. Alan şiddətlə yoxsullaşır, varan, özürsən, ala, faiz alan şiddətlə varlanır. İş demədən hazır yeməyə öyrənir. İstehsal dayanır cəmiyyətdə oturmuşan pulum var verirəm və salam. O birisi də getdikcə hər ay faiz ödəməklə yoxsullaşır. Cəmiyyət gedir quyunun dibinə. Cəmiyyətə dəyən ən pis iqtisadi zərbə faiz olan cəmiyyət iqtisadi cəhtdən çox zərbə alır. Bərəkəti aparır. Dini gözəllikləri aradan aparır riba. Dini gözəlliklər nədir? İqtisadi cəhtdən. Allah borc buyurur borc, yazışın, borc verin, borcun savabı sədaqədən də çoxdur. Allah insaf versin, borcu alanlara da vaxtında qaytarsın. Buyurur borc vermə götürülür aradan. Elə ki, saləmə pul verən oldu, insanlar arasında o savab itir, borclaşma itir. Bir 20 il bundan əvvəl yaşlılarımızın yadına gələr. Cemaət toyu borcunan eləyirdi. Onla uşaq oxodurdu. Çatdə bir imkanlı adamlar borc verdi, bunu alırdı, ona verdi, onun alırdı, bir ona verdi. Xeyriyyə işidir borc vermək. Sonra sadəqə gedir aradan ünsə onun ola bilər birinin pulu var, verəcək yoxsula, almayacaq. Da faizə pul verən varsa, o sədaqə itir aradan. İnfaq gedir, Allah yolunda xərcləmə gedir. Xums gedir, zəkat gedir. Al ilahi gözəllikləri, dini gözəllikləri cəmiyyətdən sıxışdıran ribad İnsanlar arasında insanlığın dəyəri ölür. İnsan insana kömək etməsi təfəkkürdən çıxır. İnsan insan tərəfindən faiz vasitəsilə təhqir olunur, aşağılanır. Verməyəndə gəlir evin əlindən alır, maşının əlindən alır, aprı gedir, həyası gedir, ürəyi part deyir, ölür. Peyğəmbər sallallahu əleyhi və səlləm Ürvə barigiyə pul verdi. Buyurdu: "Ya Ürvə, get bundan bir qoyun al, gət." Ürvə gəldi bazara, məsələn peyğəmbərimiz məsələn deyə 100 dinar pul vermişdi. Get bir dənə yaxşı qoyun al. Gəldi Ürvə bazara, gördü məsələn peyğəmbər 100 dinar verib bir qoyun almaqdan çox, bir az ondan zəif qoyun alsam 2 dənə qoyun alaram. 2 dənə qoyun aldı, gətirsin peyğəmbərin huzuruna. Bazardan çıxanda o 100 dirhəmə dillər yağır və bunu bu qoyunları alıbsan, satarsan bizə dedi, sataram. Dədə onun birini sat bizə al bu 100 dirhəm. 100 dirhəmə aldı, verdi. Gəldi ür və qoyunun birinin başına ip salıb gətirdi Peyğəmbərin huzuruna. Dedi ya Rasulullah bu da buyur 100 dirhəm. Deli bəs nəyənən aldı bu qoyunu? Dedi ya Rasulullah bazara girdim, 100 dirhəm ilə qoyun demişnə adam, mən ikisini almışdım 50-50-yə. Çıxanda birinə 100 verdilər. Gələ bu pulum bu da qoyun. Hz. Rəssulullah buyurdu, necəliyin öyrəndikdən sonra dedi nə gözəl ticarət edib. Sən ticaretin yolu var. Aldın, sattın, kazandın. Faiz yox, halallar sayılır. İslam iqtisadiyyatı nizamlamaq üçün pul qazanmaq üçün gözəl yollar qoyub. Məsələn, cualə. Qərarlaşma. Məsələn, qızılı itib qərarlaşma edirəm. Kim bu qızılı tapsa 100 manat pul verəcəm, 1000 manat pul verəcəm. Tapdın, apar ver pulu ya. Halal yol. Ev tikdirirəm. Biri proarablıqla məşğul gəlir qardaş onunla danışıram. Evin kvadratını neçəyə tikəcəksən? 300 manata. Halal yollardı bunlar. Bu gedəcək 150 manata başa gətirəcək. Mənə nə var? Fəhlə tutacaq, ustad tutacaq, özü bilər. Mənnə danışdı. Buna deyirlər cuhalıq. Qərarlaşma, yazıldı. Halal yol var. Zəhmətlə, halal zəhmətlə. Sonra və ya müzarəbə. O cuhalı idi bu müzarəbə. Halal yollar deyirəm. Digər çünki bizim üçün darıxaldı, halal qazanmaqdan öt. Harama insan meyl elir. Müzarəbə. Mənim pulum var, sənin işin var. 10000 pulum var əlimdə. Qalıb evdə işlətmirəm. Sən iş adamısan. Gəlirəm deyirəm. Deyirəm iş səndən, pul məndən. Maya mən qoyuram, işi sən aparacaqsan. Qazancı şərik. Hansı ki 10000 pul qoyuram, ayda 1000 manat qazanacaq. 500 sənin, 500 mənim. Buna deyirlər müzarəbə. Təxminən 10 min verirəm, ayda 100 min manat verəcərsən, bu olar sələm. Amma müzarəbə odur ki, maya məndən, iş qabiliyyəti səndən, qazanc isə üç buna deyirlər müzarəbə. Halal yollardan deyirəm. Bəli, müzarəə. Müzarəbə idi bu müzarəə. Yer səndən, əkmək məndən, qazanc isə üç. Yeri sən verirsən, təxili mən gətirirəm, əkirəm mayasını hesablayacaq, götürəcək, qazanacaq. Bura deyirlər müzarə. Borc vermək. Sənə 1000 dollar indi pul verdim 2024-cü ildə. Məsələn, gələn il verəcəsən, mənim 1000 dollarımı verəcəsən. Dollara Allah eləməsin, Allah eləməsin, Allah eləməsin. Qalxıb 2 manatdolsa mənim 1000 dollarımı verəcəsən. İndi dollar gəlib onda bahalaşsa, o sən ondan dollar alanda birdən bir digər ki, acıyağa onda 1000 dollar vermişdi 170-dən indi olub 2 manata. Bu faiz sayılmır. Sən nə veribsən, onu alırsan. Buna deyirlər bors, düzcün bors. Qızıl vermişəm, qızıl alırsan. Və ya hətta dəllallıq. İki nəfərin arasında barışdırırsan. Gəlirsən deyirsən, qardaş, sən bu bu stəcanı axtarırsan. Neçə alacaqsan? Deyirəm 1 manata hazıram almağa. Gedirsən o anda 50 qapiyə tapırsan, iş sahibin deyirsən qardaş sən necə tapırsan 50 qapi. Mən sənin 50 qapiyədən pulu verəcəm, amma mən ondan 1 manatdan alacam. O qalan pullar mənimdir. Buna deyirlər dəllilə alıb, bunlar halaldır. Vasitəçilik eləyib e pul qazanmaq yolları var. Allah vədə verdi. Yamhaqullahu riba. Yavaş-yavaş 2-3 dəfə hədis oxuyub sözümü sona çatdırıram. Ay faizlə məşğul olan müsəlmanlar. Yazıqsız Allah faiz verəni sonda müflis eləyəcək gözümla görmüşəm, dəlili bəlası verəcək və Allah deyir mənlə müharibə edib Allahla müharibə edəndə ayə. Bəqərə surəsinin 275-dən 79-a bax 279-a qədər baxarsınız. Allah buyurur riba verən, faiz verən cəhənnəmlidir. İndi sən bu dünyanın ən yaxşı adamı olsan da başqa xasiyyətdə cəhənnəmlisən. Hədislər peyğəmbərimiz buyurur. İnsanlara bir zaman gələcək hamı faiz yeyəcək, riba yeyəcək riba yemiyəndə tozub bulaşacaq. Bir adam ticarətlə məşğul olacaq, ticarət nöqtəsə fırla. Faizlə məşğul olacaq. Çağıracaq mollanı, dədəsini evsannına faizli pulla yedirdəcək. Allah rəhmət eləsin, molla qələm axundudur. Soruşublar deyiblər: "Axı niyə molla uşaqları dələdüz olur? Bu əldə silah olmasın. Bu bir zehin açmaq üçün, həm də bir o məsələnin mahiyyətini çatdırıram." deyib bala molla gedir, oturur, qal qalxoq kolkhoz sədri olur, cavanlar görməz. Kolkhoz sədrinin dədəsi ölür, bir həftə oturur orada məclisdə. Kolkhoz sədri kəsir kolkhozun cüngəsini, yedirdir molluya. Bir həftədən sonra gəlir evə. Evə gələndən sonra uşaq amələ gəlir, o kolkhoz cüngəsinin ətindən sonra olur dələduz deyirlər molla qələminin uşağı dələduzda. Demirlər kolkhoz sədrinin oğludur, tikəsini o verib. Bu dir tozu da bulaşacaq. Peyğəmbərimiz buyurur. Hədis Nahzül Fəsahada 2346-cı hədisdir. Deyir, bir zamanda mənim ümmətimin hamısına yol xaca faiz. Allah bu faizin, bu ribanın kökünü kəssin inşallah. Allah ribo yeyənə. Həzrat Peyğəmbər buyurur. Əməli Şeyx Saduqdadır. Səhifə deməli 346-dadır. Üzülürse 1346'da Şeyh Sadık'ın emalısında buyurur. Allah riba yiyene, ribanı verene, orada yazana, şahidli yiyene, hamısına lanet etsin Peygamber lanet okur İmam-ı Bagir aleyhisselam buyurur. Allah ribanı Ona görə haram eləyib, ehsan aradan getməmək üçün, yaxşılıqlar aradan getməmək üçün Allah ribanı haram eləyib. İmam Sadiq (ə.s.) öyrərir ki, ribayən şeytan onu dəli etməyənə qədər dünyadan getməyəcək. Bihardad belədir. Əvvəl dəli olacaq, havalanacaq, sonra öləcək. Peyğəmbər buyurur: "Nə vaxt zinə və riba rüsqət tapsa, o cəmiyyət Allahın əzabına düşər, o gözləsinlər əzab gələcək." Faiz və zina bir cəmiyyətdə, bir ölkədə yayılsa, hazır olsunlar, bilsinlər özəllərilərin Allahın əzabını gətirirlər. İmam Sadiq əleyhissəlam buyurur: "Bir dirhem riba Allah yanında 70 dəfə zinadan şiddətlidir." Və Allah evi Kəbəni huşurtmaqdan bəddər günahdır. O Allah evinin divarlarını surdur, bu Allah bəndəsinin evin yıxır. Peygamber buyurur ya Ali riba yiyenle oturup durma. Faize pul veren oturup durma. O Allah'la muharebededi. Peygamberimiz bu ayet dedim de Allah'la muharebe yiyen adamla oturup durma. Çünkü Allah Kur'an'ında böyle buyurur. Faiz veren menden muharebe eder. İmam-ı Sadık Aleyhisselam'dan soruşlar. Faiz verenlere varrı görüyorlar, Yolar varraşırlar. Nətaro günahdır ki, onların varlıqları soxalır. Mən bundan danışanda şərhin altında yazacaqlar. Onlar elə imkanlıdır. Onun cavabı olaraq bu hədisi dəvə yazmışam bura. İmam Sadi salamədillər ki, faiz verənlər varlı görürəm. Bəs Allah necə nabud edir? Deyirsən, Allah bir yeməh qullah məhv eləyər. Bəs heç məhv eləmir, onlar elə pullaşırlar. Həzrət buyurdu: "Birinci onun dini əlindən gedir. Adamın dini əlindən getsə, onun nəyi var ki? O yoxsuldur." tərbə etməsə hökmən sərvəti də əldən gedəcək. Hökmən, Sərv, qoy yığılsın, bir var 5 manatı əldən gedəndə yana, bir də var qoy 5 milyon olsun, Allah qaldırsın, göydən yerə vursun. O qədər zaman-zaman görmüşük. İmam Rıza (əleyhissalam) buyurur, amma bir neçə yerdə artıq pul almaq faiz hesab olunmaz. Demə bunu demə. Son cümlədə. Hə, Ə Allah şüm. Ata ilə oğul arasında faiz sayılmaz. Ata oğluna deyir: "Oğul, al bu 100 manatı, qaytaranda 150 qaytaracaqsan." Oğulundan istifadə elə. Qorxma, al oğuldan faiz. faiz. Yaxşı da oğul atadan. Buların malları bir-birinindir. Artıq alsın, Allah onu faiz hesab eləməsin. Ər və arvat. Arvad adamdan sandıqdan çıxardır, 100 manat verir, deyir: "Bak, qaytaranda 150 qaytaracaq sənə." Hə, o faiz hesab olunmaz. <laughs> Allah şöməyin olsun. Bular faiz hesab olunmur. Allah cəmiyyətimizdə faizin, ribanın kökünü kəssin. İnsanlıq dəyərlər, insan insana verdiyi dəyər önə çıxsın inşallah. Allah cəmiyyətimizi sağlam cəmiyyət qərar versin. Allah cəmiyyətimizi dinin danışan yox, dinin lağlığı eliyən yox, dinin yaşayan cəmiyyət eləsin inşallah. Allahım Zat ve celaluan verirəm. Şaban ayı yola salırıq. Mübarək Ramazan ayı gəlir. Hamımızı Ramazan ayına salamat yetir. Və Ramazan ayından salamat çıxardı inşallah. Oruç tutmağa, sənə ibadat eləməyə bizə tövfiq və niayət elə. Allah günahları bağışlananlardan bizə qərar ver. Allah an verirəm bu əzəmətli ayların hörmətinə. Yer kürəsindən muharibənin kökünü kəs. İlahi izzet və cəlalını verirəm. Fitnə fəsadin kökünü kəs. Günahın kökünü kəs. Allah ölkəmizdə və dünyamızda əmin-amanlığı bizlərə ruzi təyin elə. Allah izzet cəlalını verirəm xalqımızı, ordumuzu qəlib düşmənimizi məğlub elə. Allah o proqramda olan, o açılması olan yolları da sülh yolu ilə bu xalqımızın üzünə açsın əbəlan. İmam-ı Zamanın zuhuru ilə dünyada olan sərhədləri aradan qaldır. İlah izzət və cəlalın verəm şahidlərimizi Kərbəla şahidlərindən ayırı salma. Qazilərimizə, yaralılarımıza şifa ver. Səngərdə bu günləri dayanan əsgər və zabitlərimizi düşmən gülləsindən hifz elə. Xəstələrimizə şifa ver. Zindanda olanların qapılarını aç. Ruzi çətinliyi çəkənlərə bərəkətli, halal, minnətsiz ruzi təyin elə. İlahi və Rəbbim borclu olanların borclarını asan şəkildə ödə. Evləri olmayan möminlərə bərəkətli ev nəsib elə. Ümumiyyətlə hər möminin qəlbində nə hazəti var? Hazətimizin rəva, dərdlərimizə dəva elə. 8 martda təkcə qadınları təbrik edilən yox, qadınların qədrini bilən yox. İl qoyub bizi xanımlarımızın, ana bacılarımızın, qız gəlinlərimizin qədrini bilənlərdən qərar ver. Allah təfakkürümüzdən, şaxta babanı, çosanı, keçəli 8 martı çıxartmağa bizə fərasət ver. Onun yerinə peyğəmbəri, imamı, xanım Zəhranı, Quranı, Əhləbeyti yerləşdirməyə xalqımıza fərasət ver inşallah. Allah Teala qarşıdan gələn Ramazan ayını mübarək eləsin inşallah. Bismillahir Rahmanir Rahim. Qul huvallahu ahad. Allahus Samad. Lem yalid ve lem yulad ve lem yekun lehuv kufuwan ahad.